Heç bir həftə deyil əslində biz Paşinyanın çox belə deyək, eyfariyaya qapılaraq Azərbaycanın şərtlərindən razılaşdığını bəyan etdi. Artıq ötən gün demək digər ölkə prezidentlərinə müraciət eləyir və onları müjdələyir ki, biz Azərbaycanın bütün şərtlərindən razıyıq. Amma paralel olaraq da biz atəşkəsin pozulma xəbərlərini alırıq. Sərhəddə bir müəyyən canlanmanın baş verdiyinin şahidi oluruq və konkret desək ki, müharibə hazırlıqlarını hiss edirik. Bax, indi bu baş verən prosesin adı nədir? Paşinyan niyə belə davranır? Təlan müəllim. Əvvəlcə biz bir sistematik içərisində, davamlılıq içərisində Ermənistan dövlətinin 20-ci il Vətən müharibəsindən əvvəlki davranışları, onun lideri, ona rəhbərlik edən şəxslər, onu yönləndirən cəmiyyətin müxtəlif təbəqələrinə hakim olan qüvvələr və bir də gəldiyimiz nöqtədə Ermənistan və bölgədə yaranan geosiyasi vəziyyət, dünyada yaranan yeni geosiyasi vəziyyət, bunun içərisində Ermənistanın özünə belə deyək də tutanaqlar, özünə dayaqlar əldə eləməyə cəhd eləməsi və varlığını qorumağa çalışması kontekstində dəyərləndirilməlidir. Birinci, hər kəs çox açıq və aydın şəkildə bilsin ki, Azərbaycan dövləti 20-ci il Vətən müharibəsindən sonra torpaqlarımızı işğaldan azad etdikdən sonra bütün dünyanın gözünün əslində Cənubi Qafqazdakı prosesləri izləyən hər kəs də bilirdi. Gözünün önündə sülhü əsas diplomatiyasının gündəminə aldı, müddəaları müəyyənləşdirdi, sülh müqaviləsinin müddəalarını və onu Ermənistana ötürdü. Ancaq 20-ci ildən günümüzə qədər gələn Ermənistanın ziddiyyətli mövqelərini, həmlələrini, əlindəki bütün Azərbaycana qarşı oynaya biləcək oyunların hamısını etdi və biz onu indi yəqin ki, sistematik olaraq təhlil edəcəyik və yaxın tariximiz də olsa, bunu bir daha yaddaşımızda canlandıraraq Ermənistanın mahiyyətini, dövlətinin mahiyyətini və onun üzərində oynanan oyunları, Ermənistan üzərindən bölgəyə nüfuz etməyə çalışan ölkələrin oyunlarını, hədəflərini daha dəqiq şəkildə görəcəyik. Bir də onu bilməmiz lazımdır ki, bugün sərhədlərimiz boyunca baş verən təxribatların da kontekstində bunu deməmiz lazımdır. Biz yaddaşımızı hər zaman diri tutmalıyıq. 1905-7-ci illər, 1918-ci illər, 88-ci illər bizim nə zaman, hətta keçən verilişlərdə biz bununla bağlı arxiv sənədlərində qoymuşduq ortalığa. 1919-cu ildə Ermənistanla Amerikanın vasitəsilə ilə bir atəşkəs anlaşması, sülh anlaşması olmuşdu. Ermənistan onun ardınca Qərbi Zəngəzurda məscidlərə toplaşan insanları öldürmüşdü. Yəni erməni silahlı dəstələri. Ona görə biz yaddaşımızı diri tutmalıyıq. Hər zaman bu dövlətin əslində hərbi təhlükəsizlik bürokratiyasının bir çox parametrlər üzrə xarici güc amillərindən asılı olduğunu, bir-biri ilə mübarizə apardıqlarını, içəridə özləri arasında belə hesablaşma aparmaq üçün və ya deyəlim ki, Paşinyanı iqtidardan devirməyə çalışan qüvvələr və ya Paşinyanın özü bu məsələlərdə təxribat törədə bilərlər və bunu Azərbaycanın üzərinə yıxmağa çalışa bilərlər. Ona görə də biz bunların hamısını göz önündə bulunduraraq prosesi aparırıq və detallarına yəqin ki, biz daha sonra toxunacağıq.